Sesi meydanımız. Bir sözün hikməti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Bir sözün hikməti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Artıq ikinci turacan gəlmisən. Vura-vura son konturacan gəlmisən. Akşin ikinci turacan gəlmisən. Amma şansın növbəti yoxdur sənin. Amma şansın növbəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Əsti diyanmır tələsir küləklər. Lab adamın kələyini kəsir küləklər. Şamaxıda şiddətli əsir küləklər. Amma təbibin şiddəti yoxdur sənin. Amma təbibin şiddəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Biraz da satsın qoyunlu inəyini. Patladacaqsan kişinin ürəyini. Hələ də yiyirsən papanın sörəyini. Əllərinin zəhməti yoxdur sənin. Əllərinin zəhməti yoxdur sənin. Bir sözünün hikməti yoxdur sənin. Kim SMS vurur düşür ya duva. Efirdəsən yaraşmıyır aduva. Salam da söyləmirsən usta duva. Heç üstündə əziyyəti yoxdur sənin. Heç üstündə əziyyəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Yaşadı xalqı ilkin uğurdan sevir. Amma onu ən birinci turdan sevir. Səni biri oradan biri buradan sevir. Tamaşaçığın vəhdəti yoxdur sənin. Tamaşaçığın vəhdəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Rəşad adın mənim üçün tanış addı. Rəşad adın mənim üçün tanış addı. Var ki Rəşad sənətdə istedaddı. Biri saraylı biri da dağlı Rəşaddı. Şəxsi adın hörməti yoxdur sənin. Şəxsi adın hörməti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Torba içmisən mənə Allah bilir. Kim kömək eləyib sənə Allah bilir. Kim kömək eləyib sənə Allah bilir. Laf məni Allah yenə Allah bilir. Laf məni Allah yenə Allah bilir. Ondan üçün xəlvəti yoxdur sənin. Ondan üçün xəlvəti yoxdur sənin. Məncə sən ətin hikməti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Fərq eləməz laf olsun da əjdaha. Mən elə mənəm sözüm sözündən baha. Mən elə mənəm sözüm sözündən baha. İbadət eləmirsənsə Allaha. Yaşamağın ləzzəti yoxdur sənin. Yaşamağın ləzzəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Sən heç valla Qubada sevilmirsən. Sən heç valla Qubada sevilmirsən. Nədir rədif sən onu bilmirsən. Çoxsa ölüb sən niyə ölmirsən. Əzrailin fürsəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Bizdə o qədər mötəbər insan çıxıb. Bizdə o qədər mötəbər insan çıxıb. Tarixə İssalam Fətəli xan çıxıb. Qaçaq mayıl tək iqid oğlan çıxıb. Demə Qubavın şöhrəti yoxdur sənin. Demə Qubavın şöhrəti yoxdur sənin. Məncə sən ətin adı yoxdur sənin. Mən bilirəm var nesə dahi şair. Sən saya bilməzsən onları bir-bir. Nəinki Seydəzim, nəinki Sabir. Heç yadında məsəti yoxdur sənin. Heç yadında məsəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Seydəzim yazıb qəmi məlaldan. Satiranı Sabir olub ucaldan. Baxmayaraq çıxmışsan o mahaldan. Bir sözünün qiyməti yoxdur sənin. Bir sözünün qiyməti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Gəldim əhəlləşdirib öyrətməyə. Özüm başladım mənə tərpətməyə. Mini belə çapmışam durub gedməyə. Dizlərimin taqəti yoxdur sənin. Dizlərimin taqəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Nə kostyumdur geyinmişsən əynivə. Hiç gecə sözlər də girir beynivə. Günah o qədər dolub ki sol çiynivə. Sol qolunun qüvvəti yoxdur sənin. Sol qolunun qüvvəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Sən də gəlib ekrana çıxdın axır. Bu təkrardır müsiflər oradan baxır. Alabına səs dur belə səndən çıxır. Fırnılın artıq əti yoxdur sənin. Thank you.
qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Məncə sən ətin qəti yoxdur sənin. Beş on səs Qubadan, Qusardan gəlir. Tutaq bir iki səs də kənardan gəlir. Bəs bu qalan səs sənə hardan gəlir? Qərdiş övün şirkəti yoxdur sənin. Sən ətin qəti yoxdur sənə. Sən elə bilmə bir çiçəklə yaz olar. Mitsubishi Qubaya getsə saz olar. Mitsubishi Qubaya getsə saz olar. Məsəldir pis günün ömrü az olar. Xoş günün müvəqqəti yoxdur sənin. Xoş günün müvəqqəti yoxdur sənin. SMS kodu 07 olan Akşın Qubalı, SMS kodu 11 olan Rəşad və Şamaxıl üzə gəliblər. Hər halda məyə gəlir ki, bu drive-ı saxlamaq lazımdır. Yəni, bu sürəti saxlamaq lazımdır. Akşın, buyur, sənin qafiyyən. Saxla münal sübətvi xoş rəftar adamlar kimi, yoxsa ki mən davranaram qəddar adamlar kimi. Saxla münal sübətvi xoş rəftar adamlar kimi, yoxsa ki mən davranaram qəddar adamlar kimi. Yoxsa ki mən davranaram qəddar adamlar kimi. Bu balı akşinin yarışın hər xiridar gözləyir. Bu elə bilir hər nə deyir, əyri demir, düz deyir. Nə ilhamı var, nə vidi, nə hikmətli söz deyir. Nə də ki fərri başlı adamlığı var adamlar kimi. Nə də ki fərri başlı adamlığı var adamlar kimi. Saxla minal sübətvi xoş rəftar adamlar kimi. Millətə əslində sənətkar kimi vacib əməl bu. Millətə əslində sənətkar kimi vacib əməl bu. Mitsubishi sürməyə heyətdə münasibəm mən. Güya demisən damır ürəymə yarışda qalibəm mən. Qırlayaram daman yervi mən qara damlar kimi. Qırlayaram daman yervi mən qara damlar kimi. Belə baxandan uzaqdan qanacaqlı görsənirsən. Belə baxanda uzaqdan qanacaqlı görsənirsən. Amma yaxına gələndə qaşqabaqlı görsənirsən. Duasir cəmiyyət üçün maraqlı görsənirsən. Eradan əvvəl qalan antik var adamlar kimi. Eradan əvvəl qalan antik var adamlar kimi. Saxla minal sübətvi xoş rəftar adamlar kimi. Yoxsa ki mən davranaram qəddar adamlar kimi. Üzvi bulu üstlə sənin əvvəl eləyərəm taraş. Qırmızı kostüm qara köynək geyinərsən qaqaş. Heykəli akşin necə daşdan yonur heykəl taraş. Heykəli akşin necə daşdan yonur heykəl taraş. Düstüvü sözlə yonaram meymar adamlar kimi. Düstüvü sözlə yonaram meymar adamlar kimi. Cənnətə bənzər Qubanın dağı. Şir kimi oğlanları var şöhrəti düşmüş dilə. Gərək aparıb başa salasan Rəşadı şillə təbiq ilə. Heydi ginən haqqı eşitmir kar adamlar kimi. Heydi ginən haqqı eşitmir kar adamlar kimi. Saxla münasibətvi xoş rəftar adamlar kimi. Buna söhbət eləyirsən, sən bəlkə qızdırmısan. Tərlanın SMS-lə yolun niyə azdırmısan? Qafiyyədən məlumatın var kimə yazdırmısan? Özün uzanmısan evdə səhlənkar adamlar kimi. Özün uzanmısan evdə səhlənkar adamlar kimi. Saxla minal sübətvi xoş rəftar adamlar kimi. Saxla minal sübətvi xoş rəftar adamlar kimi. Sübətvi xoş rəftar adamlar kimi. O qədər araq mıxlamışam bununla toymaq arda. Gəl görüşək 50 vuraq yenə sabah ki naharda. Gəl görüşək 50 vuraq yenə sabah ki naharda. Deyir ki mən tövbəliyəm gözün ağarda ağarda. Türkiyə bax həccə gedir dindar adamlar kimi. Türkiyə bax həccə gedir dindar adamlar kimi. Saxla minal sübətvi xoş rəftar adamlar kimi. Əsil bəndə səcdədə təzim eləyər şahına. Əsil bəndə səcdədə təzim eləyər şahına. Yaranmağı üçün ola minnətdər öz Allahına. Rast belə dindarsan əgər çıx belə dindarsan əgər kərbü bəla rahına. Ged qoşul eş şarvanına zəvvar adamlar kimi. Ged qoşul eş şarvanına zəvvar adamlar kimi. Saxla münasibətvi xoş rəftar adamlar kimi. Xırdala son səcdəni var başqa dəyər səcdədə. İnsan əyilmir ucalır əksinə hər səcdədə. İnsan əyilmir ucalır əksinə hər səcdədə. Müqəddəsə ya gecəsi sübhə qədər səcdədə. Şükür
Şükür edirəm Allah'a minnətdar adamlar kimi. Şükür edirəm Allah'a minnətdar adamlar kimi. Saçlamın o. Rəşad sənin başında meymun kimi tük əkdirər. Çılo-çılo qabaqva importlı banan tökdirər. Görsə uşaqlar səni bulvarda şəkil çəkdirər. Əynüvə geydirsəm əgər paltar adamlar kimi. Əynüvə geydirsəm əgər paltar adamlar kimi. Saxla münasibət mi bu? Təxminən, belə deyək, bir 6-7 dəqiqə maksimum vaxtınız qalır səs verməyə. Akşına da, Rəşada da və bizə suları təqdim etdiyi üçün Gədəbə Mineral Suları şirkətinə təşəkkürümüzü bildirəm. 3 dəqiqəyə yaxın vaxtımız var. İstəyərdim ki, al gəldi mərhələsinin fikrini. Bu olmağa çağırıram. Mən də bütün qubalları aktiv olmağa çağırıram. Yəni, Bakıda olan qubalılar da var, onlar da icazı olsun, müsiflər də öz fikirlərini bildirsinlər. Buyur, Mehman Əhmədli Meyxan ustadı. Allah, maşallah, yəni, elə qırğında eşimə gedir, belə deyək, ikisi də çalışırlar ki, bir-birini üstələsinlər. Belə, yəni, birinci qafiyyə deyilsək, akşam biraz fəal ol ki, səsində də biraz elə bir həyəzanan da yoxsa tutulub biraz, amma fərqi yoxdur, iştirak edirsiniz. Əsas məsələ papaqda bilinəcədir. Mən bu iki qafiyyə çox belə, yəni birinci biri tutur qafiyyə, sonra orası tutur qafiyyə. Əsas qiymət papaqda verəcəm. Bu qafiyyədə biraz aksini fəal olmağa çağırıram. Yəqin ki, aksini özünü düzəldər. Hələlik qiymətimizi papaqda verərik. Yaxşı, təşəkkür. Mehman Əhmədli. Oktay Kamil. Mən də əvvəla salamlayıram bütün Azərbaycan xalqın, bütün bizlərə baxanları. Mən də Mehman dediyinlə razıyam. Bir balaca aksini çevi olmağa çağırıram. Rəşədə də onu demək istəyirəm ki, qafiyyənin sonluğunu təkrarləsən, daha yaxşı olar. Bu, biraz təkəbbürlük yaradır insanın. Bu qədər. Aydın da, hər halda qeyd edim ki, hər münsibin 100 xalı var və sonda, belə deyək, biləcək. Ədalət Şükürova xalqın nümayəndəsidir. Bir gün burada ləzzət elədi mi? Ədalət mənimi bir alqışlayaq, xarş edəm. Və ümumiyyəcə, qiymət verməyə çox çətinliyə həmişə çəkmişəm. Ona baxmayaraq, bəğlən görürüm, ikisi də güclüdür. Yəni, bilirlər, belə deyək də, nə danışırlar, bilirlər, nə deyirlər. Və mən həmişə demişəm ki, belə səhnədə də bir-birimizi qırsaz, belə çərçivədə. Ona baxmayaraq, çıxanda burada dost kimi çıxasınız. Və çalışın ki, ikisi də bilinir ki, savadları var. Məsəl üçün, adlar çəkirlər, falan-falan. Bu, gözəl şeydir. Yəni, savadlı olmaq çox gözəl şeydir. Həmişə tapa bilərsən də hansı bir situasiyadan çıxmaq meyxanada. İkisində də var. Və əsas odur ki, yəni, o çərçivə var, o, belə deyək də, o çərçivədə o tərəfə keçməmək. Onu o tərəfə keçməmək və görürüm ki, tənqiddir, təhqirdir. Yəni, bunları saxlayırlar. Əsas odur. Ona görə ki, bizə bütün Azərbaycan baxır və biz onu deməliyik ki, biz mədəniyyətli bir xalqıq və insanlıq. Mən çox üzr istəyirəm reklamlar və reklamın ardınca qayıdırıq. Kanal çevirməyin. Yox, yox.